Doğru İmaz Oğlu'nun imazısı Kaşal Əfqan qalib gəlir. Dəvət olunur Zeyt Altasına. Cəfərzadə Rəhmət, Neftçi, Əmir Aslanov, Mahir, Neftçi. Hüseyin Onursadəyidir, şey Hüseyin Əzimov ölçmüş. Sen kim o da? Yaxşı çıxmaq olur. Əzimov. Bu Hacı Murad mənim. Bakın uzun. Dostum da. Mahir Mahir öyle Bakı'nı atışlıyor. Telas mı? Getdi 4 xal, 4 xal. 4 ay tuş. B xalçasında davam edən görüşdən sonra 65 kq çəki dərəcəsində 4-də 1 final mərhələsi